Əgər insanlar bir məqsəd ətrafında toplaşırlarsa, onların qarşısında heç bir maniyə və sərhəd dura bilməz. Onun təcrübəli ifaçı və rəqs həvəskarı öz timsalında bunu sübut etməyə bacardı. Arqonavtlar tamaşası müxtəlif ölkələrdən olan 10 peşəkar və həvəskar, əlilliyi olan və olmayan ifaçının bir araya gələrək necə vahid orqanizm kimi çıxış etməsini nümayiş etdirir. Arqonavtlar beynəlxalq inklüziv tamaşası Kandoga və Lostok qruplarının birgə hazırladığı əsərdir. Bu peşəkar ifa 2019-cu ilin iyunundan sentyabrına dək sənətkarların Kiyevdə olduqları müddətdə hazırlanıb. Biz 20 ildən çoxdur ki, belə tamaşalar hazırlayırıq. Bu proqram isə layihələrimizin geniş əhatəsindən xəbər verir. Bura ənənəvi rəqslərlə yanaşı eksperimental xoreografiya da daxildir. Biz bu layihəyə mümkün qədər çox artist cəlb etməyə çalışdıq. Həm təcrübəli, həm də həvəskarlar. Onlar arasında fiziki məhdudiyyətli ifaçılar da var. Əsas məqsəd onları bir araya gətirmək və birgə çıxışlar üçün imkan yaratmaqdır. Arqonavtlar tamaşası Unlimited məhdudiyyətsiz addımlara doğru layihəsinin son mərhələsidir. Layihəni British Council Azərbaycan həyata keçirib. Layihə onlarla artistin öz istedadını göstərməsinə imkan yaradıb. Arqonavtlar bizim 4 il davam edən Unlimited layihəsinin şah əsəridir. Bu illər ərzində biz əlilliyi olan artistləri daha çox cəlb eləməyə çalışdıq. Burada biz Böyük Britaniyanın təcrübəsindən yararlandıq. 2012-ci ildə Londonda Paralimpiya oyunları keçirildi və orada möhtəşəm şov nümayiş olundu. Unikal çıxışları tamaşaçılar böyük maraqla qarşılayıblar. Tamaşaçılar qeyd edir ki, bu cür hadisələr bir daha əmin edir ki, insanın qarşısında öz arzusuna getdiyi yolda mümkün olmayan heç nə yoxdur. Tamaşa mənim çox ürəyimcə oldu və mən çox qürur hissi duyuram ki, Azərbaycanımızda bu cür tədbirlər keçirilir və istərəm ki, bu cür tədbirlər də davam etməkdə olsun, heç zaman tükənməsin və incə sənətimizin inkişafında böyük təkandır. Yəni, mən sizə onu deyə bilərəm ki, yəni, nə yaxşı ki, yəni, biz hamımız birik. Yəni, o demək istəyir ki, burada yəni, biz fərqli deyilik. Biz insanlar birik, incə sənətdə olsun, istər başqa sahələrdə olsun. Tamaşadan çox məmnun qaldım. Çox gözəl bir tamaşa idi. Həqiqətən də inklüzivliyin bir rəmzi idi. Çox şey anladım bu tamaşadan. Bərabərliyi, azadlığı, daxili düşüncələrinin heç bir maneələrə rast gəlmədən öz təzahürü idi. Tədbirin ikinci hissəsində Kandoko rəqs qrupunun ifasında üz-üzə və ikimiz də bilirik tamaşaları təqdim olunub. Yasmin Qodderin üz-üzə performansı tamaşaçılarda göz qamaşdırıcı obrazlar, cəsur və azad rəqslə ifadəsini tapmış, yaxınlıq və dərin xülyalara həsr edilmiş ehtiraslı və həyəcan verici bir nəğmə təəssüratı yaradıb. Əsərdə urban hindi musiqisindən geniş şəkildə istifadə olunub. Xoreoqraf Arlini Philipsin əsəri olan ikimiz də bilirik isə, qısa zaman kəsimlərindən ibarət seriya formasında nəql edilən romantik duetdir. Pop musiqisinin sədaları altında ehtiras və hissiyatla ifa edilən bu güclü və nəfəs kəsici rəqs tamaşaçılara çox vaxt eyni adama necə təkrar-təkrar aşiq olmağı və sevgimizin necə bitməsini göstərir. İştirakçıların məharətli çıxışları böyük maraqla qarşılanıb. Arqonavtlar inklüziv şousu Nəsimi Şeir İncəsənət və Mənəviyyat Festivalı çərçivəsində baş tutub.